Salam əziz müəllimlər. Deməli, ChatGPT-nin köməyi ilə belə bir mnemonik tapmışam. Non-gradable adverbs, bilirsiniz də non-gradable adverbs dərəcələnməyən zərflər, dərəcələnməyən sifətlərin qarşısında işlənən dərəcələnməyən zərflər. Non-gradable. Ola bilər ki, olsun ungradable belə desinlər. Non-gradable adverbs yadda saxlamaq üçün. Axı onları yadda saxlamaq biraz çətin idi. Qarışdırırdıq bir-birinə. Hə, ona görə də belə bir şey tapmışam. All unicorns can talk about every perfect flower. A burada absolutely, U yəni utterly, completely, totally, almost, entirely, perfectly, fully. Sizə kömək olsun deyə bunu YouTube kanalında yerləşdirirəm. Ola bilər ki, kimsə onları qarışıq salırdı. All unicorns can talk about every perfect flower.